Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videoda hər birinizi salamlayıram. Bugünkü videoda çəkdiyimiz videolardakı meydana gələn titrək kadrları necə düzəldə biləcəyimiz haqqında danışacağım. Daha doğrusu, titrək kadrları necə düzəldə biləcəyimizi göstərəcəm. İlk öncə sizlərə bu prosesin, yəni kameranın görüntüləri necə sabitləşdirdiyi haqqında kiçik bir məlumat verim, sonra davam edərik. Ümumiyyətlə, kameralarda və əsasən linzalarda proses belə işləyir. Üfüqi və şaquli hərəkətləri analiz edən hərəkət detektorları ilə cismin hərəkətini analiz edib, titrəşim ünitəsini, yəni modulu yuxarı və aşağı hərəkət etdirərək, mövzunun hərəkətini və kameranın çəkim sırasındakı titrəməsini balanslayaraq, görüntülərin qeyd edildiyi sensora sabit görüntülərin getməsini təmin edir. Yəni, qısacası, çəkmək istədiyiniz bir səhnəni kamera sensorları vasitəsilə bir-birinə ötürərək, görüntünü sabitləşdirici mərkəzə, yəni modula ötürür. O görüntü sabitləşdirici moduldakı sabitləşdirdiyi kadrları kameraya, yəni görüntülərin qeyd edildiyi bölməyə ötürür. Bu isə bir VR linzasının modul bölməsidir. Bu bölmə lensin, yəni linzanın linza qrupları arasında yerləşir və iş prinsipi bundan ibarətdir. Kamerada əldə yaranan sarsıntıları və cismin hərəkətlərindən yaranan sarsıntıları balanslaşdırmaqla aydın və sabit kadrlar çəkməyimizə imkan yaradır. Düzdür, bu titrəşimləri daha çox önləyən kamera və sabitləşdirici qurğular var, amma onlar da bahadır, yəni əlavə xərc deməkdir. Əslində, əlavə sabitləşdirici qurğu olsa daha yaxşı olar. Amma yoxdursa, ən azından əlimizdə olandan faydalanmalıyıq. Nəysə, gəlin keçək kadrlarımızı necə sabitləşdirə biləcəyimizə. Mən bugün sizə bu prosesi 3 proqram vasitəsilə göstərəcəm. After Effects, Magix, Vegas, bir də Mersalli proqramı. Əslində, Vegas proqramının daxilində olan bir pluginlə bunu göstərəcəm sizə. Mersalli həm bir plugin olaraq, həm də əlavə bir proqram olaraq fəaliyyət göstərir. Prodat firmasının məhsuludur. Plugin və təkcə proqram olaraq yüklənir. İçərisində Vegas'da daxil olmaqla bir çox proqram dəstəyi var. Mən Nikon D3200 və Samsung Galaxy Note 7000, yəni N7000 telefonu ilə bəzi fotoğraflar çəkmişəm, yəni bəzi kadrlar çəkmişəm. İlk öncə onları göstərəcəm sizə. Videodakı titrək kadrların necə olduğunu görün deyə. Kamera və ayrıca mobil telefonla kadrlar çəkməyimin səbəbi fərqli ölçü və fərqli tezliklərdə olan videoların üzərində proqramın necə işə yarayacağını görməkdir. Yəni görək həqiqətən də mobil telefona çəkilmiş bir kadrın üzərində necə effekt olacaq və ya kamerayla çəkilmiş videolarda necə effekt olacaq. Burada indi mən sizə bəzi fotoğrafları göstərim. Deməli, bura bəzi video kadrlar, yəni fotoğraflar əlavə eləmişəm. Bunlardan 3-ü Nikon D3200 markalı kamera ilə çəkilib, bir fotoğraf isə Samsung Galaxy N7000 telefonu ilə, mobil telefonu ilə çəkilib. Burada məqsəd fərqli kadrlarda, yəni mobil telefon və ya kamera ilə çəkilmiş kadrlarda necə effektiv olacaq onu göstərməkdir burada əsas məqsəd. Burada bu 3 videodan əlavə bir ekstra video fotoğraf var. Mən bunu açım sizə göstərim əvvəlcədən nə olduğunu. Baxın, gördüyünüz kimi belə bir kadrdır. Bu qədərdir video. Bunu niyə görə sizə göstərdim və niyə görə bura əlavə etdiyimi sizə videonun irəliləyən vaxtlarında göstərəcəm. Mən sizə deməli 3 proqramdan, daha doğrusu 2 proqramdan və 1 plugindən bəhs etmişdim. Bunlardan biri Mersalli proqramı və Mersalli proqramının Vegas proqramı üçün əlavəsidir, pluginidir. Bunun After Effects üçün də plugin var, amma After Effects-də bu plugindən istifadə etməyə ehtiyac yoxdur. Nəsə, gəlin ilk öncə Mersalli proqramımızı işə salaq və fotoğrafımızı necə sabitləşdirə biləcəyimizi görək. Proqram açılır. Deməli, proqramımız işə düşdü. Gördüyünüz kimi çox sadə bir interfeysi var və bizdən videonu götürüb bura, bu qara ekrana, bu bölməyə atmağımızı istəyir. Bunu ataq panelə və buradan bir fotoğraf götürək, bir video götürək. Hansını istifadə edək, bunu götürək. Atın bura. Və düşdü video. Video düşdükdən sonra aşağıda belə bir bölmə çıxdı. Click here to analyze the video. Burada deyir ki, bura klikləyin və videonu analiz etməyə başlasın və biz buranı klikləyirik və artıq videonu analiz edir və sabitləşdirir. Yəni, çox sadə və rahat bir prosesdir. Videonu sadəcə götürüb bunun üzərinə atırsınız və analiz düyməsini vursunuz və salam. İş prinsipi bundan ibarətdir. Və artıq bitdi. Play verib
nəticəni görək. Bəzi kiçik dalğalanmalar var, onları başa düşmək olar. Amma indi mən futajları qarşılaşdıracam sizə, aralarında fərqi göstərəcəm. Nəsə, bu qədər bəsdir. Geri çəkək və burada belə bir şey edək. Bu sağda gördüyünüz sabitləşdirilmiş qadrdır, soldakı isə standart, yəni necə çəkilibsə odur. Apply verək. Fərqi də özünüz görürsünüz. Fərq bariz ortadadır. Sağdakı kadr sabitləşmiş qadrdır, soldakı isə standart, necə çəkilibsə odur. Nəsə, bu proqramın iş prinsipi budur. Bundan ibarətdir bunun iş prinsipi və bu iş bitdikdən sonra, yəni səhnəmizi sabitləşdirdikdən sonra bu videoya burada çıxış vermək lazımdır, yəni export etmək lazımdır. Bunun üçün yuxarıda start bölməsinin sağında export stabilized media bölməsi var, o bölməyə daxil oluruq və bura videonun keyfiyyətinin qeyd olunduğu bölmədir. Buradan istədiyiniz keyfiyyəti seçirsiniz, aşağı, orta və yüksək. Sol tərəfdə faylın export ediləcəyi bölməni göstərir, sənədlər bölməsini göstərir. Və istəsəniz setup bölməsindən video kodiki təyin edə bilərsiniz, videonun formatını təyin edə bilərsiniz. Burada da videonun çıxış səs parametrləridir. Buna çox da ehtiyac yoxdur, bunu bağlayıram. Bu dəqiqə hər şey qaydasındadır. Sadəcə start export vurursunuz və artıq video export olunur. Bu qədər asan və sadə. Və bunu bağlayıram. Bunu da bağlayayım. Gəlin keçək Vegasın içərisindəki sabitləşdirmə bölməsinə. Daha doğrusu sabitləşdirmə pluginlə. Vegasın bir şey salam. Yəni bunun arasında fərq nədir deyə indi soruşa bilərsiniz. Yəni həqiqətən də ağlınıza bir sual yarana bilər ki, bunu əlavə proqramın vasitəsilə, yəni Mersal'ın öz proqramı vasitəsilə edə bilirəmsə, nəyirəm yəni Vegasın tərkibində olmağı. Düzdür, əslində belə baxanda o da düzdür, amma siz o videonu oradan export edib təkrar bunun içinə atana qədər müəyyən bir proses keçmiş olur, müəyyən bir vaxt keçir və orada videonun formatını müəyyən qədər dəyişir. Ona görə də məhz bunun içərisində olmağı daha rahatdır. Çünki işinizi burada görürsünüz, yəni videonu burada sabitləşdirib, qalan işlərini siz də eyni şəkildə buradan davam edə bilirsiniz. Deməli, videomuzu, futajımızı ataq bura. İstənilən bir video. Mobil telefonun olan əli ataq bura, fərq eləməz. Nəzərinizə çatdırım ki, bu proqramların iş prinsipi eynidir. Yəni, plugin olsa belə, iş prinsipləri eynidir. Sadəcə bu proqramın tərkibindədir, o əlavə olaraq, təkcə proqram şəklində fəaliyyət göstərir. Deməli, futajımızı bura atdıq. Futajı bura əlavə etdikdən sonra Video Effects bölməsinə gəlib, sol tərəfdəki bölmədən Prodet qovluğunu tapırıq və Prodet qovluğunu açıb Mersal versiya 4-ü bu futajın üzərinə əlavə edirik. Və onu əlavə etdikdən sonra belə bir pəncərə açılır, belə bir bölmə açılır və burada sadəcə bayaq proqramın özünə də göstərdiyim kimi sadəcə analiz bölməsini vurursunuz və gözləyirsiniz. Bu qədər sadə və rahat. Bu artıq hazırdır. Çox rahat və sadə. Gəlin sabitləşdirdiyimiz kadra baxaq. Bu artıq sabitləşmiş kadrdır. Mən təkrar bunun orijinal vəziyyətinə baxaq. Yox, bunu bax. Sildim, ev yoxdur. Orijinala baxaq. Və ya bu sizi tam qani etmirsə, yəni tam əmin deyilsinizsə, bayaqçı videonu burada əlavə edim. Bu hansıdır bayaqçıdır. Eyni şəkildə burada da göstərim. Səsinə ehtiyac yoxdur, səsi bağlayaq. Pluginimizi əlavə edək. Və analiz. Arada bir donmalar, səhnədə gecikmələr olur. Bunun səbəbi, mən əvvəlki videolarda bəhs etmişdim. Kompüterdə bəzi, ana platada bəzi problemlərin yaranmasıdır. Video kartın olmamasıdır. Çünki video kart bu yaxınlarda xarab oldu. Məhz bu gecikmələrin ən böyük səbəblərindən biri də odur. Deməli, analiz edir, gözləyək.
və bitdi. Baxaq. Gördüyünüz kimi, bayaqçı kimi. Yəni, fərqli yoxdur. İkisi də eyni şəkildə sabitləşdirir. Nəsə, bunu da saxlayın. Bunun iş prinsipi budur. Çox sadə və rahat. Deməli, mən sizə bayaq bir futaj göstərmişdim. Açın bu futajı, saxlayın burada. İndi mən sizə 2 ədəd videonu sabitləşdirməyi yolunu göstərdim. Amma fikir verdinizsə, bu futajlarda demək olar, hərəkətli heç bir şey yoxdur. Yəni, burada standart kameranın hərəkəti var. Amma kameranın qarşısından bir maşın, bir insan və ya hərəkətli hər hansısa başqa bir obyekt keçmir. Bunu sizə niyə görə deyirəm? Bu proqramlar, yəni After Effects-dən başqa bu ikisindən söhbət gedir təbii ki, bu proqram və plugin videonu avtomatik olaraq sabitləşdirdiyi üçün videodakı istənilən bir nöqtəni sabit olaraq təyin edib ümumi videonu da o nöqtəyə uyğun şəkildə sabitləşdirməyə çalışa bilər. Və belə olduğu halda proqramın sabit hesab etdiyi nöqtə də hərəkətli bir şeydirsə, yəni insan, maşın və ya hər hansı başqa hərəkətli bir şeydirsə, ümumi kadrda o nöqtəyə, o hərəkətli obyektə görə yoğunlaşmış olacaq. Yəni istədiyimiz sabit kadrları əldə edə bilməyəcəyik. Məhz buna görə də videoların sabitləşdirmə qaydasını sizlərə fərqli proqramlarda göstərirəm. Çünki siz mənim istifadə etdiyim videoları istifadə etməyəcəksiniz. Təbii ki, fərqli futajlarınız olacaq. Məhz buna görə də bunları sizə deyirəm ki, hər hansısa bir problemlə qarşılaşmayasınız. Nəsə, gəlin bu videonu Vegas-a əlavə edək və dediyim problemin nə olduğunu sizlərə göstərim. Deməli, bu futajımızı götürək proqramın içərisinə əlavə edək. Videomuzu atdıq bura və Prodad Mersalini bura əlavə edək və analiz edək. Görə nəticə nə olacaq? Və proses bitdi. Play verim. Baxın, mən bu problemdən bəhs edirdim. Proqram hərəkət edən maşını sabit kadr olaraq təyin etdi və buna görə də ümumi kadr əvvəlkindən də pis vəziyyətə düşdü. Bunun əsasən səbəblərindən biri hərəkət edən maşının səhnədə böyük bir yer tutmasıdır. Maşın və ya hər hansısa hərəkətli başqa bir obyekt səhnədə kiçik bir yer tutsaydı, belə bir problem olmazdı təbii ki. After Effects-də göstərəcəyim qaydalardan biri demək olar ki, manual bir sabitləşdirmədir. Vegas və Mersalli proqramına nəzərən biraz daha çətindir, amma bu tipli səhnələrdə ediləsi başqa bir üsul da yoxdur. Ən azından mənim bildiyim qədərlə yoxdur. Əgər sizin bildiyiniz bir üsul varsa, daha asan və sadə, videonun şərhlər bölməsində qeyd edin ki, bilməyənlər də faydalana bilsin. Və sizə mövzudan kənar bir söz demək istəyirəm. Videolarda çox danışdığımın fərqindəyəm. Ola bilər ki, bu da sizin üçün biraz daraqdırıcıdır. Amma məqsədim sizləri sıxmaq deyil. Mən də bəzi proqramları öyrənməkdə vaxtilə əziyyət çəkmişəm. Və hətta indi də əziyyət çəkirəm. Yəni tam olaraq istədiyim kimi geniş məlumatlar verən bir dərsçi ilə qarşılaşmamışam, təəssüf ki. Yəni bir çox şeyi özüm axtarıb tapmağa məcbur qalmışam. Məhz buna görə də mən istəyirəm ki, mənim hazırladığım videolarda kimlərsə qaranlıq bir mövzu qalmasın. Və istəmirəm düşünəsiz ki, videoları sadəcə kanalın videolarının sayını artırmaq üçün paylaşıram. Əlbəttə ki, xeyr. Mən istəyirəm ki, videolardan həqiqətən də faydalana biləsiniz. Və buna görə də biraz daha geniş məlumat verməyə çalışıram. Və təbii olaraq videonun vaxtı da uzanır. Məsə, bu proqramı bağlayayım və sonuncu olaraq After Effects-də necə səhnəni, videoları necə sabitləşdirə biləcəyinizi göstərim sizə. Bunu bağlayıram. Vegas proqramını bağladım və After Effects-də işə salım. Əvvəlcədən qeyd edim ki, bu proqramın 2017 CC versiyasıdır. Niyə görə bunu deyirəm? Çünki yeni versiyada biraz daha fərqli xüsusiyyətlər var, biraz daha yeniliklər var. Proqramımız işə düşdü və buradakı bu notifikasiyanı, bildirişi bağlayıram.
bu proqramın anlayışınız yoxsa belə, həmən qaydanı çox rahat, sadə bir şəkildə tətbiq edə bilərsiniz, fərq etməz. Deməli, proqramımız işə düşdü və bir footajımızı buraya əlavə edək. Deməli, footaj hansını əlavə? Bunu heç etməmişəm, bunu əlavə edim və buradakı sabitləşdirmə qaydalarıyla tanış olaq. Deməli, footajımız düşdü. Bu footajı götürüb aşağıdakı bu Create New Composition bölməsinə əlavə edirik. Və kadrımız da bundan ibarətdir. Apply verim. Gördüyünüz kimi belə bir kadrdır. Mersali proqramında, Vegasın içərisində olan plugin-ində də eyni şəkildə olduğu kimi bunda da avtomatik sabitləşdirmə var. Videomuzu avtomatik sabitləşdirmək üçün nə etmək lazımdır? Ya footajın üstündə, burada kadrın üstündə mouse-un sağ düyməsini vurub Warp Stabilization VFX bölməsinə daxil oluruq və ya burada footajımız seçilirkən sağ tərəfdə görə bilərsiniz. Tracker bölməsi var. Tracker bölməsindən Warp Stabilization bölməsini aktiv edə bilərsiniz və ya Stabilize Motion bölməsini istifadə edə bilərsiniz. Bunu aktivləşdirmək üçün, buraya gətirmək üçün, bu hissəyə gətirmək üçün yuxarıdan Windows bölməsinə daxil olursunuz və ortalarda bir yerdə Tracker bölməsi var. Tracker bölməsini aktivləşdirirsiniz və bu gördüyünüz bölmə, Tracker bölməsi bura düşür. Nəysə, kadrın üstündə mouse-un sağ düyməsini vurub və Warp Stabilization VFX bölməsini aktivləşdirirəm, seçirəm. Və artıq analiz başladı. Bu prosesin vaxtı, yəni müddəti kompüterinizin parametrlərinə görə fərqli təşkil edəcək. Və artıq proses yekunlaşır və səhnəmizi sabitləşdirir. Və artıq proses bitdi. Deməli, baxaq görək nə baş verdi. Gördüyünüz kimi proses, avtomatik proses haradasa Mersal ilə eynidir. Və diqqətlə fikir versəz, ümumi olaraq evi sabit kadr olaraq götürüb, sabit daha doğrusu obyekt olaraq götürüb və bütün ümumi videonu, səhnəni bunun üstündə qurub. Və bunu videodan görə bilərsiniz. Nəysə, bunu saxlayıram. Bu avtomatik sabitləşdirmə idi. Burada bayaq sizə dediyim Stabilize Motion bölməsi var sağ tərəfdə. Warp Stabilizer VFX-i silirik və qalır təkcə səhnəmizin özü və bunu manual olaraq sabitləşdirmək üçün sağ tərəfdəki Stabilize Motion bölməsinə vururuq və bizə balaca bir Track Point bölməsi verir, balaca bir kvadrat verir. Biz indi burada nə etməliyik? Bunu, bunun içərisini, bu qutucuğu hər hansısa seçilən bir bölməyə sabitləşdirməliyik. Misal üçün, burada ən çox diqqəti cəlb edən bölmə haradadır? Baxın bura. Bunu seçilən bir bölməyə yerləşdirib, misal üçün bunun bu hissəsinə yerləşdirək. Bunu oraya yerləşdirdikdən sonra sağ tərəfdəki play düyməsində bənzəyə bölməni vururuq. Yəni analiz forward bölməsini vururuq və gözləyirik. Gördüyünüz kimi ümumi kadr hərəkət edir, amma bu sabitləşib, yəni bu bölməyə sanki yapışıb. Bu manual trackdir, yəni əllə bir nöqtəni seçib, ümumi kadrı o nöqtəyə görə sabitləşdiririk. Yəni, sizə bəhs etdiyim, burada misal üçün hərəkətli bir obyektin, yəni maşın və ya insan ola bilər. Onun hərəkətindən kənar bir yerə bu track pointi sabitləşdiririk, istənilən seçilən bir nöqtəyə yerləşdiririk və analiz forward bölməsini vururuq, yəni burada apply düyməsində bənzər bölməni. Və artıq proses bitdi və bunun nə qədər effektiv olduğunu yoxlayaq. Biraz uzaqlaşdırım. Baxaq görək. Yerindədir. İndi ümumi səhnəni bunun üzərində qurmaq üçün, sabitləşdirmək üçün sağ tərəfdəki bölmədən Play düyməsinin altında, daha doğrusu Analyze Forward düyməsinin altında Apply bölməsi var. Apply bölməsini vururuq və qarşımıza belə bir bölmə çıxır. Motion Tracker Apply Options. Və burada X və Y koordinatları qeyd olunub. Buna OK deyirik.
və ümumi səhnəni bu gördüyünüz track pointə görə sabitləşdirdi və play verək baxaq, görək nə qədər uğurlu olub. Gördüyünüz kimi bayaqçı avtomatika hardasa bənzər bir şeydir. Çünki bunu evə görə, evdə olan bir hissiyə görə, bir nöqtəyə görə sabitləşdirdik. Gördüyünüz kimi nəticə belədir. Və bunu saxlayıram. Bu track point-ı da buradan. Da buradan silək. Gördüyünüz kimi bütün proses bundan ibarət idi. Bu da Mersalli kimi çox rahat və sadə idi. Sadəcə Mersalli və Vegas-a nəzərən biraz daha çətin idi. Mən bilən deyiləsi başqa bir şey qalmadı. Sizin bu proseslə videoların sabitləşdirməsi ilə bağlı bir probleminiz və ya bir sualınız varsa, videonun şərhlər bölməsində qeyd edə bilərsiniz. Həmçinin Vegas-ı, Vegas-ın tərkibindəki plugin-i və həmçinin Mersalli proqramını əldə etməkdə çətinlik çəkirsinizsə, videonun şərhlər bölməsində qeyd edə bilərsiniz. Sosial şəbəkələrdən, əsasən də Facebook-dan əlaqə saxlaya bilərsiniz. Yeni videolarda görüşərik. Özünüzə yaxşı baxın. Sağ və salamat qalın.